Neftçala şəhərində və rayonun bir sıra kəndlərində əhalinin içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə hər birinin tutumu 5 kub metr olan 37 su çəni quraşdırılıb. Su çənləri Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri tərəfindən dezinfeksə edilib. Səyyar laboratoriyalar vasitəsilə nümunələr götürülərək analizlər aparılıb və suyun istifadəsinə icazə verilib. Həmçinin Salyan şəhərindən Neftçalaya suyun daşınması məqsədi ilə 18 su daşıyan nəqliyyat vasitəsi ayrılıb. Çənlərin mütəmadi olaraq su ilə doldurulması məqsədi ilə su daşıyan nəqliyyat vasitələri gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Yaxın günlərdə belə çənlərin sayı 44-ə çatdırılacaq. Çənlər quraşdırılmadan öncə ilk növbədə dezinfeksiya edilir, həm səthi, həm həcmi olaraq. Mənbədən isə su daşınmadan qabaq maşınlara doldurulma zamanında zərərsizləşdirilir və fiziki, kimyəvi, mikrobioloji göstəriciləri tam içməli su standartlarına, keyfiyyətinə cavab verir. Qeyd edək ki, Neftçala şəhərinə keyfiyyətli və dayanıqlı içməli su ilə təmin etmək üçün 44 kilometr uzunluğunda yeni magistral su kəmərinin və 7500 kub metr tutumu olan su anbarının tikintisi davam etdirilir. Magistral su xəttinin tikintisi bu ilin sonuna qədər başa çatdırılacaq və kəmər mövcud içməli su şəbəkəsinə birləşdiriləcək.